Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Laçın-Xankəndi yolunda etiraz aksiyası 77 gündür ki, davam edir. Laçın-Xankəndi yolunda Xocalı soyqırımının ildönümü ilə bağlı lövhələr də quraşdırılıb, Rus və İngiliz dillərində Xocalıya ədalət şuarı əksini tapıb. Aksiya iştirakçıları Xocalı soyqırımı ilə bağlı Azərbaycan, Rus və İngiliz dillərində şuarlar səsləndirirlər. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq aksiyadan son məlumatları bizə çatdıracaq. Salam Elnur, sizi eşidirik. Salam Ruslan, bir daha hər vaxtınız xeyirli olsun. Bəli, artıq 77-ci günün bir hissəsi də geridə qalır, amma Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. 76 gün səsləndirilən şuarlara və qaldırılan pankartlara daha yeniləri əlavə olunub. Çünki bugün həm də xalqımıza qarşı törədilən, Xocalı sakinlərinə qarşı törədilən soyqırımdan, dəhşətdən, qətliyamdan 31 il ötür. Bugün aksiya iştirakçıları Xocalı qətliyamında həyatını itirmişləri yad etməklə, anmaqla yanaşı, həm də Xocalıya ədalət adlı şuarlar səsləndirib və dünya ictimaiyyətinə səslənib bir Xocalıya ədalət tələb edirlər və paralel olaraq həm də pankartların içərisində daha yeniləri əlavə olunub. Orada da Xocalıda həyatını itirmiş insanların siyahısı, qadınların, uşaqların və yaşlıların statistikası yer alır və aksiya davam edir. Aksiya çərçivəsində geridə qalan xəbər saatında tamaşaçılarımızla və sizinlə bölüşdük həmin məlumatları. Ərazidə xüsusi lövhələr qurulub, həm rus, həm ingilis dilində, həmçinin Xocalı faciəsini bir simvolizə edən badam çiçəyi kompozisiyası da yaradılıb və bugün aksiya çərçivəsində həm də Xocalı faciəsində həyatını itirən, qətl edilənlər yad edilir və aksiya iştirakçıları ərazilərimizə törədən ekoloji terrorun dayandırılması ilə yanaşı, bu tələblərlə yanaşı, həm də Xocalıya ədalət tələb edirlər. Düzdür, 31 ildir ki, artıq bu faciədən zaman keçib, amma dünya ictimaiyyəti hələ də səssiz qalmaqdadır. Bəli, bugün aksiyada davam edir, yenə tələblər dəyişmir və gün ərzində 32 avtomobilin keçidini də qeydə aldıq. Aksiya ilə yanaşı, həm də humanitar məqsəd üçün yol açıqdır və avtomobillərin hamısı Xankəndinin Laçın istiqamətinə hərəkət edən avtomobillər oldu. Onlardan 7-si Beynəlxalq Qızılxaç Komitəsinə, digərləri isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus avtomobillər oldu ki, yəni bütün avtomobillərin hərəkətində məhdudiyyət yoxdur. Aksiya isə davam edir. Qarşıda xəbər saatlarımız var. Çalışacağıq sizinlə və tamaşaçılarımızla yeni məlumatları bölüşək. Ruslan, bizdən hələlik bu qədər. Sözü yenidən sizə veririk. Nur, təşəkkür edirik məlumatlarınıza görə. Əlbəttə ki, torpağımızda, Qərbi Azərbaycanda Ermənistan dövlətini qurdular. İnsanlarımızı yurt yuvalarından didərgin saldılar. Xocalı faciəsini törətdilər. Və indi də ərazilərimizdə olan təbii sərvətlərimizi tanıyırlar. Yəni, nədir bizim günahımız?